Assalamu alaykum və rahmetullah və bərəkət. Hamınızı xoş gördük. Allah razı olsun dəvət etdiyiniz üçün. Allah subhanahu və təala hər birinizə bərəkət versin. Əziz qardaşlar, biz çalışırıq ki çalışırıq ki harda bilinməsi olan vacib məsələlər var. O məsələlərdən danışaq, mühüm, hansı ki həyatımızda çox böyük əhəmiyyəti var, önəmi var. O məsələlərdən biri, əslində bu məsələ hər bir zamanda önəmlidir. İstər qədimdə olsun, istər sonra gələnlər üçün. Hər bir zamanda önəmlidir, lakin indiki zamanda xüsusən diqqət etmək bu məsələyə çox vacibdir. Və insanların bəlaya, müsibətə, fitnəyə, günaha düşmələrinə səbəb və axirət günü, axirətdə cəhənnəmə düşmələrinə səbəb olan bir mövzudur. Allah qorusun hamımızı. O da dilin törətdiyi fəsadlardır. Danışmaq. Başqa cür deysək, kəlam. Bu çox önəmlidir, çox mühümdür yəni. Nəyə görə bu mövzunu danışmaq istəyirəm? Vallahi bu mövzu bu gün də danışsan, sabah da danışsan, birisi gün də danışsan yenə lazımdır. Çünki insanlar bu mövzuda həlakə düşüblər, müsibət içindədirlər. Sağa sola nə gəldi danışırlar, mən demirəm siz deyin ki, insanda nə gündədir. Və üzü qiyamətə doğru getdikcə bu məsələ lap pis olur, lap şiddətli olur. Ona görə çox diqqət eləmək lazımdır. Allah subhanahu və teala Quranda deyir, Qaf surəsindədir, Mə yəlfidu min qavlin illə lədeyhi raqibun ətid. Tələffüz olunan elə bir söz yoxdur ki, onu hazır gözləyən, onu yazmaq üçün hazır gözləyən gözətçi mələk olmasın. Nə başa düşdünüz? Tələffüz olunan elə bir şey yoxdur ki, sən danışırsan, onu yazmaq üçün mələk hazır vəziyyətdə dayanmasın. Yəni, Allah subhanahu və tealə mələklər, iki mələk mükəlləf edib, onların işidir. Onlar sənin ağzından çıxan hər bir sözü yazırlar. Lakin bu məqamda alimlər nəyi bəhs ediblər? İnsanın danışdığı xeyir və şər, yalnız bunlar yazılır. Xeyir, şər, yəni pis sözlər. Yaxşı sözlər və pis sözlər yazılır, yoxsa ümumidir və bütün nə danışırsan hamısını yazırlar. Fərqləndirə bilirsiniz? Nədir fərq, qardaşım? Xeyir, biri var şər, o birisi hansıdır? Arasında o mübah olan hamısını. Nə məsələ? Əhsən, maşallah. Məsələn, bunu götür, onu ver, gəl, get. Adi sözlər. Ümumi olsa, hər bir şey yazılır, mənə su ver. Yaxud gəl bura, gəl gedə, onu deyirəm yəni. Alimlər sələf imamları və xələf, yəni qədimdə olan alimlər və sonradan gələnlər bu məsələdə, qardaşım, ixtilaf ediblər. Səhih görüş budur ki, ümumidir, hər bir söz yazılır. İstər xeyir, istər şər. Bunu bildik, sağda olan xeyirli sözləri yazır, mələk, solda olan pis sözləri yazır. Bu aydındır, lakin hər bir şey yazılır. Və bu səhih olan görüşdür. Bu nə öyrədir bizə? İnsan diqqətli olmalıdır. Allahın qarşısına qoyulacaq o sözlər. Yazılan kitab, yazılan sözlər açılacaq və sən cavab verməli olacaqsan. Ona görə Mücahid Rahimahullah deyir ki, Yəktubəni əleyhi həttə əninəhu fi maradihi. Hətta deyir, insan xəstələnəndə o çıxartdığı səs yoxdur, inilti. İnilti deyirlər də, inildir. Hətta deyir, onu da yazırlar, deyir. Ona görə İmam Əhməd, rahimahullah,
Deyirdi ki, xəstələndiyi zaman sıxıb saxlayıram ağrımı. Səs çıxartmayın, qorxuram ki, onlar da yazılar və bu görüş haqqdır. Ona görə insan son dərəcədə diqqətli olmalıdır. Digər ayədə Allah Subhanahu və Teala buyurur: "Ya eyyuhallazina amanu taqullaha və qulu qawlan sadidan." Ey iman gətirənlər, Allahdan qorxun. Əmr edir yoxsa yox? Əmr edir. Ey iman gətirənlər, Allahdan qorxun və qulu qawlan sadidan və sadid olan söz deyin. Allah Subhanahu və Teala sədid olan sözü deməyi əmr edir möminlərə. İman gətirmisən, hamımız iman gətirmişik, Allahın əmridir. Sədid söz deyin. Sədid nədir? Təfsir kitablarına baxanda, əimmələrin, böyük sələf imamların sözlərinə baxanda görürük ki, bir neçə sözdən kənara çıxmır. Sədidən, yəni ədlən, ədalətli söz deyin. Sədidən, yəni savabən, doğru söz deyin. Düzgün danışın, sədidən, yəni haqqan, haqqı deyin, yəni batil olmasın, sədidən, yəni zahiri, zahirin ilə dediyin söz batin ilə üst-üstə düşsün. Bu dördüncü başa düşdünüz. Yəni yalan var. Yalan heç kimə danışmırsan, sən içəridə başqa adamsan, amma danışan da başqa adamsan, bəli. Səmimi olmaq, özünlə. Adamın var zahiri, ramin var içi. Zahirdə başqa şeydir, içində başqa şeydir adam. Sədidən bunu demək istəyiblər. Allah Subhanahu və Teala və qulu qawlan sədidən deyəndə bunu demək istəyir. Əmr edir ki, bax, belə olun və sözlərin hamısı yaxın-yaxın mənalardır. Yəni, danışığınıza riayət edin, dilinizə riayət edin. Allah Subhanahu və Teala əmr edir. Digər ayədə Allah Subhanahu və Teala mədh edir. Mədh bilirsiniz nədir? Bilmirsiniz? Tərif, səna. Allah aləmlərin Rəbbi mədh edir. Görün kimləri. Qad əfləhəl müminun. Möminlər nicat tapdı. Hansı möminlər? Əlləzinəhum fi salatihim xaşiun. O möminlər ki, namazlarında xuşuludurlar. Vəlləzinəhum anil-ləğvi mu'ridun. O kəslər ki, ləğvdən üz döndərirlər. Mədh diyorsa yox. Allah tərifləyir. Allah Subhanahu və Teala Quranda o kəsləri tərifləyir. Kimləri? O kəslər ki, ləğvdən üz döndərir. Ləğv, əziz qardaşlar, ləğv. Təfsir alimlərinə baxanda, Ramin, əimmələr. Bu sözün ətrafında fırlanır. Ləğv, yəni batil. Batil sözdən. Batil danışmaqdan üz döndərir. Ləğv, yəni əl-kəzib, yalan. O kəslər ki, yalandan üz döndərir. Yalan danışmır. Mədh edir Allah Subhanahu və Teala. Ləğv, yəni, Həsən Əl-Basri deyir bunu, bu deyəcəyimi. Ləğv, ləğvdən üz döndərir. Yəni, dillə edilən bütün asiliklərdən üz döndərirlər. Allah Subhanahu və Teala onları mədh edir. Siz başa düşürsünüz, Allah mədh edir nə deməkdir? O görmüsünüz, bəzi insanlar, aleyküm salam, bəzi insanlar, İnsanların tərifləməsini, mədh etməsini, səna etməsi ilə öyünür. Özünü nəsə hesab edir və sevinir. Özü də haram olan işlərdə görmüsünüz, məsələn, filan kəs maşallah yaxşı söyüş söyəndir. Tərifləyirlər onu. Dili indi açılıb uşağın, söyüş söyür. Qıraqdan uşağı mədh eləyirlər, halal olsun deyir. Yaxud, məsələn, filan kəs filan kəsi alladır, filan kəs filan kəsə pis sözlər deyir, nə bilim, fuhuş, haram şeylər, mədh gəlir, səna gəlir. İndi bu zamanda yaşayırıq. Yəni, var insanların səni mədh etməsi, biz insanların tərifinə görə, mədh etməsinə görə, səna etməsinə görə gecə-gündüz çalışırıq, qardaşım. Bəzisi, məsələn, lətifə danışır, anekdot danışandır. Danışanda mədh eləyirlər bunu. Tərifləyirlər, səna eləyirlər. Bu da danışır, sevinir. Biri var, aləmlərin Rəbbi, Allah Subhanahu və Teala insanı mədh edir. وَالَّذِينَهُمْ عَنِ اللَّغْوِ مُعْرِدُونَ O kəslər ki, biri var, insanlar deyir, o kəslər ki, filan kəs, filan kəs. Biri var, Allah deyir, o kəslər ki, ləğvdən üz döndərir. Ləğv bildiyi nədir? Ləğv nə oldu? Bir, batil. Tərif sənə yox. Batil. Batildən üz döndərir. Qardaşım, danışığında batil yoxdur.
İki, əl-kəzib, yalan. Üçüncü, dillə edilən bütün asiliklər. Fuhuş, söyüş, qeybət və s. bunlardan üz döndərir, mədh edir Allah subhanəhu və teala. İmam Es-Sədi rahimahullah təfsirində bu ayəni təfsir edəndə deyir ki, Huval kəlamu ləzi lə xeyrə fihi və lə fəidə. Ləğv o kəlamdır ki, o sözdür ki, orada xeyr və fayda yoxdur. Deməli, xeyr və fayda yoxdur. Xeyr olmayan, fayda olmayan şeydən üz döndərirsənsə, iarad edirsənsə, Allah subhanəhu və teala mədh edir səni. Və insan çalışmalıdır ki, insanların sənasının, mədhinin, tərifinin altına deyil, Allahın, onu yaradan Rəbbinin tərifinin altına daxil olsun. Və Allah subhanəhu və teala bu insanları tərifləyir. Yəni, dil qorumaq çox önəmlidir. İndi ondan 8-i, mən demirəm zahirlər müsəlmanları deyək, qardaşım. Mən demirəm siz deyin. Ondan 8-i dil bərbaddır. Yəni. Dilinə görə bütün həyatını puç edib. Dilinə görə bütün həyatını puç edib. Peyğəmbər sallallahu aleyhi və səlləmlə soruşurlar, Uqba İbn-i Amir radiyallahu anhu sahabə deyir ki, dedim ki, ya Rasulallah, mə nəcətul mümin. Möminin qurtuluşu hardadır? Nədir? Yəni, mömin necə nicat tapa bilər? Necə xilas ola bilər mömin? Maraqlı sual verib. Düzdür, qardaşım. Mömin, ya Rasulallah, necə nicat tapa bilər? Necə qurtula bilər? Necə xilas ola bilər? Peyğəmbər sallallahu aleyhi və səlləm ona üç şey deyir. Birincisi, dediyi birinci şey, bizə lazım olandır. Deyir ki, ihfaz lisənək. Dilini qoru. Vəssalam. Suala bax, cavaba bax. Demədi başqa şeylər. Yəni, demək istəyir ki, sən dilini qorsan, öləndən sonra nicat tapacaqsan. Məsələ ciddidir. Ona görə yüngül deyil. Bəzi insanlar belə eşidir. Dil qorunmaq, rəşdə qardaş, vallahi sabahdan ağırdır, vallahi. Tutub saxlamaq olmur. Digər hədisdə sahabə, başqa sahabə soruşur, deyir ki, soruşdum ki, ya Rasulallah, Eyyül muslimin afval. Müsəlmanların ən üstünü kimdir? Ən əfzəl müsəlman. Bə, qardaşım, yeryüzündə nə qədər müsəlman var? Allahın Rəsulundan soruşurlar ki, ya Rasulallah, aleyhissalatu vəsələm, ən üstün mömin, ən fəzilətli müsəlman kimdir? Müsəlman. Deyir ki, mən səliməl muslimunə min lisənihi. O müsəlmandır ki, digər müsəlmanlar onun dilindən salamatdır. Əziyyət çəkmir, zərər görmürlər. Salamatdırlar. Dil nə vaxt salamat olur? Ancaq xeyir danışanda. İndi müsəlmanlar var ki, onlar dad çəkirlər. Şikayət edirlər digər müsəlmanın dilindən, yəni, zərərindən, yəni. O başqa sənə zərbə vurmur, sənə toxunmur, sənə başqa şey eləmir. Dilinlə zərər verir sənə, qardaşım. Səlim qala bilmirsən. Və Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, ən üstün müsəlman budur. Başqa müsəlman onun dilindən səlimdir, rahatdır, salamatdır. Digər hədisdə Peyğəmbər aleyhissalatu vəssalam buyurur ki, mən yadmanuli mə beynə ləhiyyəyhi və mə beynə rıcileyhi admanu ləhul cənnə. Hər kim mənə iki şey qoruyub, saxlamağa zəmanət versə, mən zəmanət verirəm ona ki, o cənnətə girəcək. Təsəvvür edin, Allahın Rəsulu zəmanət verir. Ki, sən cənnət əhlisən və salam. Sən mənə zəmanət verir iki şeyi qoruyub, saxlamağa. Bir, dildir. İki, əldir. Övrət yeri. Nəyə görə övrət yerini ikinci, dili birinci qabağa çəkdi? Ümumiyyətlə, qardaşım, bu iki şeylə insan ən çox, ən pis, ən fuhuş günahlara düşür. Düzdür, ona görə ikisini qeyd etdi. Lakin nəyə görə dili qabağa çəkdi? Dil, alimlər deyilər ki, 20-yə yaxın böyük günah, həlak edici günah. 20-yə yaxın kəbəir dildə dayanır. Övrət yerində zina dayanır tək. Başqa nə edə bilərsən? Dil, 20-yə yaxın. Qeybət, nəmmamlıq, kimisə namusuna toxunmaq, irzinə toxunmaq filan, bu kimisə... Bunlar hamısı dildədir, yanır. Hamısı dildədir. Ona görə dili birinci dedi, deyir. Digər hədisdə Peyğəmbər aleyhissalatu vəsələm deyir ki, Fə innəl əbdə yətəkəlləmu bil kəliməti min səxatillə. Qul bəndə, insan Allahın qəzəbinə gələn bir söz deyir. Lə yulqi ləhə bələn və o sözə fikir vermir. Əhəmiyyətsiz hesab edir. Yahuvi bihə fi cəhənnə və cəhənnəmə düşür. Nə demək istəyir bu qar? Yəni, bəzən insan, qardaşlar, danışır.
O söz Allahın qəzəbinə gələn sözdür. Amma lə yulqi ləhə bələn mahiyyətini var. Sözdür, dedim də indi Rəşad qardaş. Danışırıq da, o belə eləyirik, Seymur. Danışırıq da, söhbət eləyirik. Mahiyyətinə varmır, yəni qulaq ardına vurur. Allah subhanahu və teala ondan cəhənnəmə salır. Yəni Allah yanında bəzi sözlər var ki, sən bilmirsən. Sən yüngül hesab edirsən, belə adi söz hesab edirsən. Və bu Allah yanında böyük cinayət ola bilir. Və o qədər böyük ola bilir ki, sən nəticədə cəhənnəmə düşürsən. Sən bilmirsən, yəni, lə yulqi ləhə bələn deyir. Yəni, fikir vermir o sözə. O Peyğəmbər sallallahu aleyhi və səlləmin yoldaşı haqqında, Ayşə radiyallahu anhə haqqında ifk hadisəsi eşitmişsiniz də? Necə oldu orada? Hadisə olub, hadisə də olub. Münafiqlər yayıblar, istifadə ediblər, çıxardıblar. Düzdür, öz aralarında, səhər açılıb öz aralarında danışırlar. Ayşə belə, dünənki hadisə, eşitdin dünənki hadisəni. Sənin də xəbərin var, danışırlar öz aralarında. Söhbət eləyirlər. Adi sözdür. Allah subhanahu və teala ayə nazil edir. Bilirsin, nə deyir? Və təhsəbunəhu heyinən. Onlar bu şeyi, bu hadisəni, yüngül bir şey hesab edirlər. Və huvə indəllahi azim, Allah yanında əzəmətli cinayətdir, deyir. Nə başa düşürüz, səxi? Yəni, biz burada danışırıq. Filan kəs belə gəldi, filan kəs belə yötdü. Allah yanında deyir, cinayətdir. Ona görə nussuz dəlalət edir ki, xırda bir şey, xırda bir şey. O, böyük ola bilər. Mahiyyətinə varmarsan, cəhənnəmə düşərsən. Yahuvi, bi həfi cəhənnəm, aparar səni cəhənnəmə, deyir. Ona görə Muaz radiyallahu anhəyə, Peyğəmbər sallallahu aleyhi və səlləm deyəndə ki, dilini qoru. Muaz bilirsin nə dedi? Muaz sahabə təəccübləndi. Deyir, ya nəbi Allah. Ya nəbi Allah. Və innə lə müaxəzunə bimə nətəkəlləmu bihi. Yəni, sən demək istəyirsən ki, biz danışdığımız şeylərə görə götürüləcəyik. Yəni, bizdən soruşacaqlar. Yəni, sən nə danışmısan? Peyğəmbər sallallahu aleyhi və səlləm cavabında deyir ki, səkilət kə ummukə ya Muaz, anan səni itirsin, ey Muaz. Həl yəkubbun nəsə finnar ələ vücuhihim illə həsaidu əlsinətihim. Məgər deyir, ey Muaz deyir, insanları üzü qoylu cəhənnəmə sürükləyən, üzü qoylu aparı cəhənnəmə, üzü qoylu, yəni üzü üstə, dilləri ilə törətdikləri günahlar deyilmi? Yəni, əlbəttə soruşulacaq ya Muaz, əlbəttə soruşulacaq, bunu deyim, bunu demək istəyir. Sahabə Sufyan ibn Abdullah Əs-Səqafi, radiyallahu anhu, gəlir, deyir ki, ya Rasulallah, mə təxvəfu, mə təxafu aleyyə, mənim üçün ən qorxduğun şey nədir? Sahabələr belə soruşurlar axı, bizim üçün, mənim üçün, necə olacaq, qurtuluş nədir? Gəlir, deyir ki, şəxsi olaraq, xüsusi olaraq, ya Rasulallah, mənim üçün ən qorxduğun, mə təxafu aleyyə nədir? Deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm deyir, əxədə bilisəni nəfsihi, dilini götürdü. Peyğəmbər sallallahu aleyhi və səlləm dedi bu. Dilini görsədir. Deyir bu. Ən qorxduğum şey budur. Yəni, bunları deməkdə məqsədim nədir? Bunları deməkdə məqsədim odur ki, məsələ çox ciddidir. İnsan sağa-sola möminlərin, müsəlmanların haqqında danışa bilməz. İstədiyi kimi. Özü də olmayan şeyləri. Peyğəmbər sallallahu aleyhi və səlləm hədisə deyir ki, mən qalə fil mu'mini mə leysə fihi, kim mömində olmadığı bir şeyi ona yapışdırarsa, deyərsə, nə baş verər? Əskənəhullahu rədqətəl xəbər. Allah da Allah onu cəhənnəm əhlindən axan irinli suda məskunlaşdırar. Biz qardaşım sağa sola deyirik, bu bundandır, xavaricdir, bu izbidir, olmayan şeyi. Bu belədir, bu belədir, bu flankəslərdəndir. Rahat baxarsan, baxırsan, dərinə gedirsən, bu yazıq elə deyil, yəni. Yapışdırıb, yəni. Vahabidir, vəssalam. Görmürsünüz, vahabidir, vəssalam deyil. Qutardı. Sən busan. Olmayan şey deyərsə, qorxmurlar, mahiyyətinə varmurlar. Məsələ ciddidir, yəni. Ona görə İbn Məsud, radiyallahu anhu, səhabə and içir, deyir, vallahi, nəfsim əlində olan Allaha and olsun, deyir. Yer üzündə dil kimi qorunub saxlanılmağa layiq olan ikinci şey yoxdur, deyir. Sicil etməyə, həbs. Yer üzündə nə qədər qorunub saxlanılmalı olan şeylər var. Dil kimi yoxdur, deyir. Dil kimi yoxdur. Ona görə Həsən-ül Basri deyir ki, dilini qorumayan adam dinini başa düşməyib, deyir. Əzəmətli sözdür. Dilini
hifz etməyən, qorumayan adam nə deyəsən, dinini başa düşməyib elə. Yəni dinini başa düşən adam mütləq sumt edər. Qoruyub saxlayar. Niyə? Çünki Peyğəmbər sallallahu alayhi və sallam deyir ki, "Mən kana yu'minu billahi vel-yawmil axir, falyakul khayran aw liyasmut." Kim Allaha və axirət gününə inanırsa, ya xeyir danışsın və yaxud sussun, qoruyub saxlayar. Dini başa düşən adam qorumalıdır. Əgər dilini qorumursa, deməli hələ dinini başa düşməyib. Həsən el-Basri deyir. Peyğəmbər alayhissalatu vesselam deyir: "Min husnil islamil mar'i tarkuhu ma la ya'ni." Müsəlman kəsin gözəlliyi özünə aid olmayan şeyləri tərk etməkdir. Əməl tək əməl yox, söz də aiddir bura. Yəni özünə aid olmayan şeyləri danışmır. İndi insan oturur ancaq özünə aid olmayan şeyləri danışır, Ramin. Özünə aid olan şeylər qram yoxdur, qardaşım. Özünə aid olan şeylər yoxdur yəni. Yəni qoruyub saxlamaq lazımdır, şiddətli. Muhammed ibn Vasiya rahimehullah deyir ki, Malik ibn Dinar böyük zahidlərdən olur. Deyir ki, dedi ki, dili qoruyub saxlamaq deyir. Dinarı və dirhəmi qoruyub saxlamaqdan daha ağırdır, daha şiddətlidir. Yəni sənə belə gəlir ki, puldu qoruyub saxlamaq çətindir. Yox qardaşım, dil ondan da çətindir. Ona görə bax bu nususda varid olan şeylərdir hamısı. Həm Quranda varid olub kifayət qədər, həm Peyğəmbər sallallahu alayhi və sallam hədislərində, həm sələfin sözlərində nə qədərdir bu kimi şeylər, hansı ki dil qorunub saxlanılmalıdır. Ya səni cəhənnəmə aparacaq. Ona görə İmam İbn Qeym rahimehullah Ədda'u və Dəva adlı kitabında deyir ki, insan qiyamət günü gələcək. Görəcək ki, dağ boyda savablar işlədib. Dağ boyda savab. Yəni nə qədər, nə böyük, nə əzəmətli savablar edib. Baxacaq ki, nəticədə dili ilə törətdikləri günahlar toz dənəciyinə çevirib. Müflisi nədir şey? Bilirsiniz? Müflis. Qiyamət günü gələcək, savabları var. Ona buna söyüb, hamısı götürür, verilir olaraq. Görəcək, nə qədər savabım var, nə olsun? Dili ilə etdikləri, törətdikləri günahlar hamısını toz dənəciyinə çevriləcək. Yəni, dil çox önəmlidir. İmam İbn Qeym rahimehullah ən gözəl danışanlardan deyir ki, insanın bədən üzvlərindən hərəkəti ən yüngül, ən asan olan dildir deyir. Hərəkətli, yəni sən ayaq deyil, əl deyil, yəni baş deyil. Nəsə əziyyət çəkəsən, ağır olsun. Hə? Ən yüngül hərəkə bədən üzvlərindən. Hərəkə hansıdır? Dil. Lakin savab, mükafat, ən böyük, ən əzəmətli mükafat dilin üzərinə tərtib olub. Zikirlər yəni. Ən böyük əzab da həlak, aqibət dilin üzərindədir. Yəni, insan son dərəcədə diqqətli olmalıdır və qorxmalıdır. Allahdan ki, dilini qoruyub saxlasın. Yorulmadınız? Allah subhanahu və teala dinləyənlər və baxanlar üçün faydalı etsin. İndi mən hər dəfə gəlmirəm bura. Gec-gec gəlirəm. Qardaşlarımızın sualları varsa versinlər. Faydalanar inşallah Allahın izni ilə. Vaxtımız var? Çoxdur? Elhamdülillah, denənə. Allah subhanahu və Quran kəndi ki, İqra kitəb, kəfər bir nəfsi yorum həli kəsibə. Oxu öz kitabı. Bəs edər. O kitabda bu sözlər ki, onlar yazılıb da hamısı. Bəli. İndi bir müsəlman da, indi məsələn bu dərsi eşitdi, bu vaxta qədər elədiyi, indi söhüb-söhübmü, yaxud yalan danışmı, yaxud səmimi olmuş. Bu dərsi eşitdi, 20 ildir ibadətdir, bu dərsi eşitdi, bir tövbə edənlər. Bəli. Tövbə etdi, bundan sonra saxladı da. Bəli. Dilini tərpətmədi. Bəli. O yazılan yazıdı kitabda, yəni tövbə də Allah əziz və cələ bağışlayır, əziz, deyilmə? İndi o kitabda qalır, yoxsa biz belə deyirik. Biz belə deyirik, qardaş. Başa düşdüm sualı. Allah razı olsun. Çox yaxşı sualdır, mövzu ilə bağlıdır. Allah bərəkət versin. Biz deyirik ki, istər dillə törənən günahlar olsun, istər əməllərlə. Fərqi yoxdur. Fərqi yoxdur. O günahlara görə ki, madəm ki, dillə günah eləmişsən, o günahlara görə ki, tövbə edilib, o günahlar qiyamət günü tərəziyə qoyulmur. Qoyulur? Qoyulmayacaq, qardaşım. Və onun da hesabı olmayacaq. O deməkdir ki, bu dərsdən sonra, yaxud hər hansı bir dərsdən sonra insan yığışır, qayıdır
düzəlib tövbə edirsə, o keçmişdə qalan var, dünən. Onlar bağışlanır və qiyamət günü o səhifə açılanda, səhifə açılanda tərəzinin sol tərəfinə qoyulmur o və hesaba girməyəcək o. Hesaba girməyəcək o. Başa düşdün sualı, cavabı axı? Elhamdülillah.